İlk öncə onu deyim ki, Nizami Gəncəvinin Xosrov və Şirin əsərinin bədii serial formasına gəlməsi təbii ki, çox sevindirici bir hal idi. Ona görə ki, klassikanın özünün böyüklüyü ondadır ki, hər zamanla, hər dövrlə səslənir və dahi Nizami Gəncəvinin də böyüklüyü ondadır ki, bu əsər, nəinki bu əsər, bütün xəmisiyələri demək olar ki, çox zamanla, bugündən çox aktual və çox səslənəndir. Fərhad üçün məhz elə yenə də əsərin özündən çıxış eləyərək romantik tərəfi seçilib və bu əsərin özündə də əsl sənət adamı, sənətdən başqa heç bir şey düşünməyən, heç bir şeyə getməyən, güzəştə getməyən, romantik, əsl sevgisini axtaran və bunun üçün mübarizə aparan bir obrazdır Fərhad. Təbii ki, burada bir əsərin özündə, orijinalında özündə olmayan bir xətt seçilib. Bu serialda Məhinin nə qədər Fərhada vurulduğunu, onu nə qədər sevdiyini və onun dostu Şapurun Fərhadı nə qədər təkid edərək ki, sən hazır varlı qadındır, imkanları tam böyükdür, səni daha çox sevirsən, onunla evlən. Amma bu qədər şəraitə, imkana baxmayaraq, o Şirini daha çox sevir və Şirin üçün mübarizə aparmağı da bir çox konfliktlər var orada. Xosrovun özü ilə olsun və Xosrovun oğlu Qubadından olsun. Və ən əsası da bunlardan ən təhlükəlisi və bunun üçün ən çox qarşısına çıxan maniyə Məhribanu, onun bibisidir. Və o da öz gücü çatdığı qədər, öz düşüncəsi qədər bu işdən sıyrılmağa və Şirini özünə sevdirməyə çalışır. Əgər məni serialda görmək istəyirsinizsə, o zaman Xosrov və Şirinə baxın. Və siz bu cür seriallara baxın, dəyərləndirin, qiymətləndirin ki, bu cür işlər daha çox çəkilsin, bu cür işlərə daha çox tələbat olsun və biz də işimizin, peşəmizin adı olaraq öz işimizi, öz sənətimizi burada nümayiş elətdirək.